Təxminən 25 il öncə Şəkidə bütün binalar istilik sistemi ilə tam təchiz olunmuş vəziyyət idi. Lakin Sovetlər Birliyi dağıldıqdan sonra bütün obyektlər kimi qazanxanaların da fəaliyyəti dayandı. Nəticədə binaların qızdırılması problemi ortaya çıxdı. Aradan bu qədər vaxt keçməsinə baxmayaraq, hələ də istilik problemi bu binalarda öz həllini tapmayıb. Ümumi yaşayış binalarında yaşayan Şəki sakinləri payız-qış aylarında mənzillərini müxtəlif üsullarla qızdırmağa məcbur olurlar. Çünki qazanxanaların çoxu dağılıb və tamamilə yararsız vəziyyətə düşüb, it pişiklərin məskən olub. Yüzlərlə ailəni istiliklə təmin edən qazanxanalardan geriyə sadəcə bu dağıq uçuq görüntülər qalıb. Qazanxanalara bağlı çənlər, turbalar sökülərə yaparılıb, dörd divardan başqa heç nə saxlanılmayıb. Nərman Nərmanov prospekti, bina 2-də yaşayan müsahibim Arif Rəşidov uzun illərdir istilik sarıdan əziyyət çəkdiklərini bildirir. Vaxtı ilə 2 binaya xidmət edən qazanxananın yararsız vəziyyətə düşdüyünü deyən Arif Rəşidov, müvəqqəti qızdırıcılarla evlərini isitdiklərini, bu səbəbdən soyuqdan xəstələnmədikləri bir qışın belə olmadığını bildirir. İstilik sistemindən əlini üzənlərində bəziləri evlərini təmir edəndə istilik sistemi borularını kəsib atıb. İstilik problemi var, köydə körpü uşaqlar zada bilər. Zulumla da yaşayırıq, quxnuya yığılıq, həm o da ziyanda plitkan azadı yandırırsan. O da məsələn, zəhərləmə zad verə bilər. Təzədən gərək, bərpa eləyək, nə üstü, nə iki, bir şey də yoxdur. Hamısını kimə nə lazım oldu, söküb, dağıdı, apardı. Biz soyuqdan əziyyət çəkirik, plitki yandırıq, o da nə qədər xərcdir, ataqliyinə olsa yaxşı olardı. Oxşar vəziyyət Məmmədəmin Rəsulzadə prospektində yerləşən 180 nömrəli binada da mövcuddur. Bina sakinləri qış gəldi, evin içində palto papaqla otururlar. Eyni qazanxana bu binadan əlavə 7 binanı da istiliklə təmin edirdi. Ancaq qazanxananın sıradan çıxması həmin bina sakinlərini də çıxılmaz vəziyyətə salıb. Evlərdə ataplinələrin durbalı azadı da kəsilib, götürənib, çünki işləməyirdi o vaxtdan. Binanın bir növrəsi qoyulandan mən buradayım, hələ belə vəziyyət olmamışdır. Nə baxan var, nə eləyən var. Plitka axı əl vermir onu yandırmağa, o qədər pulardadır ki, çatdırmaq olmur heç ya, mümkün də öyrə. Mingəçevirdə də oxşar vəziyyət yaşanır. Qazanxanalar tam sıradan çıxıb, xətlər yararsız vəziyyətə düşüb. Əvvəldən proyekti qoyulmayıb, çəkməkdə olmaz. Plitkaya da işıq qartlandı, nə qədər qoyaq, nə qədər yandıraq. Valla bu qazanxanalar hamısı işləyirdi. Gəldilər bunun bütün içindəki o katyollar deyirlər də qazanları çıxartdılar, hamısını apardılar. Hara apardılar bilmirik. İndi biz qalmışıq belə soyuqda. Bax belə də mən gedib evdə otururam. Əynimdə paltar. Gecə yer üstünə 2-3 yorğan salırsan xeyir yoxdur. Elektrik sobaları və bu kimi vasitələr əslində bina evləri üçün ciddi təhlükə mənbəyidir. Paytaxtla müqayisədə bölgələrdə ictimai yaşayış binalarının sayı çox azdır. Ona görə də bu problemin həlli istiqamətində lazımi tədbirlərin vaxtında görülməsi sakinləri də əlavə çətinliklərdən xilas edə bilər.